44 günlük müharibədə acı məğlubiyyətə uğrayan Ermənistan ordusunda xaos və intizamsızlıq davam edir. Elə bunun nəticəsidir ki, Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycanla sərhəddə növbəti dəfə geniş miqyaslı təxribat törədiblər. Lakin layiqli cavabını alaraq zirehli texnikalarını və külli miqdarda silah sursatı qoyub qaçan Erməni ordusu bu dəfə də revanşist qüvvələrin arzusunu ürəyində qoyub. Sərhəddə baş verən hadisələrlə bağlı təcili təhlükəsizlik şurasının iclasını çağıran Paşinyan çıxışında ictimaiyyətin diqqətini reallıqlardan yayındırmaq üçün dezinformasiyalar verməyə çalışsa da, bu onun işinə yaramayıb. Parlamentdə təmsil olunan müxalifət blokunun liderləri ölkədəki hərcməciliklə bağlı parlament binasına gələrək spiker Alin Simonyandan təcili növbədən kənar iclasın keçirilməsini tələb ediblər. Vəziyyətin gərginləşməsini hiss edən Ermənistan parlamentinin spikeri təhlükəsizlik qüvvələrinə müraciət edərək aradan çıxmağa macal tapıb. Daşnak sütun partiyasının sədri deputat Geğan Manikunyan hökuməti təcili istefaya səsləyib. Əks təqdirdə daha sərt və qətiyyətli addımlar atacaqlarını bəyan edib. İstefa sədaları meydanlardan da gəlməyə başlayıb. Müxalif partiyaların nümayəndələri İrəvanda hökumət evinin müdafiə və xarici işlər nazirliklərinin binaları qarşısına toplaşaraq Paşinyan və onun komandasının istefası tələbi ilə etiraz aksiyası keçiriblər. Narazı kütlə qarşısında çıxış edən etirazçılar sərhəddə baş verənləri hakimiyyətin uğursuzluğu kimi dəyərləndirərək təcili olaraq ölkədə növbədən kənar parlament seçkilərinin keçirilməsini tələb ediblər. Günahkarların qanun qarşısında cavab verəcəyini bəyan edən etirazçılar Paşinyan qatil, Paşinyan rədd ol şüarları səsləndiriblər. Vəziyyətin gərginləşməsindən ehtiyatlanan hökumət aksiyaların keçirildiyi ərazilərə xeyli sayda xüsusi təyinatlı polis qüvvələrini və daxili qoşunların hərbiçilərini cəlb edib. Nəticədə etirazçılarla polislər arasında qarşıdurma baş verib. Erməni kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə fəallardan 35 nəfər saxlanılıb. Görülən qabaqlayıcı tədbirlərə baxmayaraq gecə saatlarında da İrəvanda vəziyyət gərgin olaraq qalıb. Aydın Eyvazov, Xəyalə Məmmədova xəbərlər.